dünənki insidentin ardınca ermənilər yenidən təxribata əl atdılar. Müdafiə Nazirliyi son vəziyyəti açıqladı. Bu və digər xəbərlər barədə az sonra ətraflı məlumat verəcəyik dəyərli izləyicilərimiz. Hər vaxtınız xeyir olsun. Studiyada Səbinə Qafarovadır. Əvvəlcə saatın əsas xəbər başlıqlarına nəzər salaq. Mövqelerimiz yenidən ateşe tutuldu. Ordumuz cavab tədbirləri gördü. Xalq öz şəhidi ilə vidalaşır. Hərbçimiz Orxan Novruzəlizadə Qıstafada son mənzilə yola salınır. Vətən müharibəsi iştirakçısı məhəllədəki şəxsi döyə-döyə öldürdü. Bakıdakı qətlin detalları məlum oldu. İndi isə bu və digər xəbərləri haqqında daha ətraflı. Ermənistanın Azərbaycanla şərti dövlət sərhədində törətdiyi təxribat zamanı şəhid olan Orxan Novruzəlizadənin nəşi ailəsinə təhvil verilib. Axsafa rayonunun Vurğun qəsəbəsində hərbçimizin ailəsinin yaşadığı evdə vida mərasimi keçirilib. Şəhidimiz böyük insan izdihamı ilə son mənzilə yola salınıb. Artıq şəhidimiz dəfn olunub, ona rəhmət diləyib, yaxınlarına isə səbir deyirik. Basarkeçər rayonunun Zod istiqamətində təxribatlarından sonra başları əzilən ermənilərin görünür ağılları hələ də yerinə gəlməyib. Mövqelərimiz ötən sutka ərzində ümumilikdə 17 dəfə ateşə tutulub. Qarşı tərəfin bu təxribatlarına da ordumuz tərəfindən adekvat cavab verilib. Mayın 11-dən 12-sinə keçən gecə Azərbaycan-Ermənistan şərti sərhəddinin Basarkeçər rayonunun Zod yaşayış məntəqəsi istiqamətində nisbi sakitlik hökm sürüb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ötən sutka ərzində Ermənistan silahlı qüvvələri digər istiqamətlərdə yerləşən mövqelərimizi ümumilikdə 17 dəfə ateşə tutub. Ermənistan silahlı qüvvələrinin Tovuzqala rayonunun Güləli, Basarkeçər rayonunun Əzizli, Qarakilsə rayonunun Saybalı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Qoşa, Kəlbəcərin Yellicə və Laçının Minkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeləri minatanlardan və müxtəlif çaplı atıcı silahlardan fasilələrlə 8 dəfə ateşə tutulub. Bundan əlavə, Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri, Azərbaycan ordusunun Tərtər, Xocalı, Şuşa və Laçın rayonları istiqamətlərində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə 9 dəfə ateşə tutub. Ordumuzun şəxsi heyəti və texnikasında itki yoxdur, bütün istiqamətlərdə bölmələrimiz adekvat cavab tədbirləri görüb, əməliyyat şəraiti nəzarət altındadır. Dünənki erməni təxribatı nəticəsində ağır yaralanan hərbi qulluqçumuz Müslim Mahmudlu əməliyyat olunub, müalicəsi xəstəxanada davam etdirilir. Bu barədə onun yaxınları məlumat veriblər. Əməkdaşlarımızın həbçimizin doğulduğu Qaxın Əmircar kəndində ailə üzvləri ilə həmsöhbət olublar. Ermənistanın son təxribatı nəticəsində başından güllə yarası alan müddətdən artıq həqiqi hərbi qulluqçu Müslim Mahmuddu Qaxın Əmircan kəndindəndir. O, hərbi xidmətini başa vurduqdan sonra müqavilə ilə xidmətə gedib. Müslim orduda 3 ay idi ki, xidmət eləyirdi. Yaralı hərbi qulluqçumuzun bacısı deyir ki, hadisəni eşidən hər kəs onlara təsəlli verməyə gəlir. Onun sözlərinə görə qardaşı əməliyyat olunub, müalicəsi xəstəxanada davam etdirilir. Xəbər gəldi ki, qardaşım ağır yaralıdır, baş nahiyəsindən yaralıdır. Şükür, həkimlərin səyi nəticəsində hal-hazırda vəziyyəti stabildir. Biz həm Allaha, həm də həkimlərimizə güvənirik. İnşallah yaxşı olacaq. Yəni, vətən uğrunda gedib. Mən qardaşım yanvar ayında təxliyə olunub. Əslində, gəlməli idi evinə. Sadəcə, vətənpərvərliyi o qədər güclü idi ki, gəlmək istəmədi. Mən burada qalacağım. Hətta özüm hərbi xidmət etdiyim hissədə qalacağım. Vətən həmişə bizə ehtiyacı olub, həmişə də olacaqdır, dedi. Biz bir bacı, bir qardaşı, bir qardaşım da oradadır. Yəni oradadır, hal-hazırda da yaralıdır. Sadəcə sizdən bütün Azərbaycan xalqının dualarını gözləyirəm. Müslüm əsgər xidmətini bitirib gələndən sonra gəldi, 10 gün dayandı, dedi, mən hərbi xidmətə getmək istəyirəm, davam eləmək istəyirəm.
xidmətim. Biz də məsləhət gördük və fərq elədik ki, bizim belə əmi oğlumuz vətən keçirində durmaq istəyir. Sadə olaraq Allahdan şifa diləyib, gözləyirik. Bir bacının tək qardaşı, evin yeganə oğlan övladı olan Müslüm üçün indi bütün Azərbaycan dua eləyir. Hər kəs Müslümün sağalıb evinə, ailəsinə qayıtması üçün dualarını əsirgəmir. Hərbi dəniz qüvvələrinin hərbi qulluqçuları Aralıq dənizinin şərqində keçirilən Kurtaran 2023 sualtı axtarış və xilas etmə təlimində iştirak edib. Müdafiə Nazirliyindən verilən məlumata görə plana əsasən batan sualtı qayığın robotlarla axtarışı, vəziyyətinin qiymətləndirilməsi, eyni zamanda heyətin xilas edilməsi, dalğıclar vasitəsilə onlara qida və tibbi ləvazimatların ötürülməsi üzrə tapşırıqlar icra olunub. Fransa regiondakı hərbi balansı Ermənistanın xeyrinə dəyişmək istəyir. Kalibrin əldə etdiyi məlumata görə, rəsmi Paris bu məqsədlə İrəvanı silahlandırmağa başlayacaq. Bununla bağlı qərarı isə şəxsən Prezident Macron verib. Fransa Ermənistandakı səfirliyinə yeni hərbi attaşe təyin etmək qərarına gəlib. Kalibrazın əldə etdiyi etibarlı məlumatlara görə, bir müddət əvvəl Fransanın İntelligens Online nəşrinin yaydığı məlumat öz təsdiqini tapıb. Bildirilib ki, bu addım ilk dəfə 2022-ci ilin sentyabrında Ermənistanın müdafiə naziri Suren Papikyanın Fransaya səfəri zamanı yüksək səviyyədə müzakirə edilib və hazırda faktiki olaraq rəsmiləşdirilir. Yeni hərbi attaşe Fransanın ölümcül silahlarının Ermənistana tədarükünə nəzarət edəcək. Qeyd olunur ki, Parisin Ermənistana öldürücü silahların tədarükü ilə bağlı hərbi siyasi qərarına əsas dəstəyi şəxsən Fransa Prezidenti Emmanuel Macron verib. Beləliklə, Avropa İttifaqının aparıcı ölkələrindən biri regiona öldürücü silahların verilməsindən imtina etmək kimi ənənəvi Ümumi Avropa siyasətini kobud şəkildə pozur. Bununla da regiondakı hərbi balansa Ermənistanın xeyrinə təsir göstərməyə çalışır. Fransa nəşri yaxın vaxtlarda Fransanın Ermənistana hansı növ silahlar verməyi planlaşdırdığını açıqlayacağını qeyd edib. Bir neçə gün əvvəl Vladimir Putin düz 15 il sonra Gürcüstanla viza rejiminin ləğv edilməsi ilə bağlı fərman imzaladı. 2008-ci ildəki müharibədən bəri tətbiq olunan qərarın məhz indi ləğv edilməsi təbii ki, ağıllarda suallar yaradır. Məsələ ilə bağlı qonşu ölkə prezidenti Zurabişvili hətta Təhlükəsizlik Şurasının iclasını keçirməyə çağırıb. İctimaiyyət nümayəndələri bu barədə nə düşünür? Sıradakı sürətdə. Rusiya prezidenti Vladimir Putin fərman imzalayaraq Gürcüstanla viza rejimini ləğv edib. Fərmana əsasən, mayın 15-dən Gürcüstan vətəndaşları üçün viza rejimi ləğv olunur. Eyni zamanda Rusiya aviaşirkətlərinə Gürcüstana uçuş qadağası da aradan qaldırılıb. Rusiyanın bu qərarı isə Gürcüstanda heç də hər kəs tərəfindən müsbət qarşılanmayıb. Gürcüstan prezidenti Salome Zurabişvili Rusiyanın bu qərarının öz maraqları çərçivəsində qəbul edildiyini və hazırki şəraitdə zamansız və təxribat xarakterli olduğunu bildirib. Gürcü politologlar isə Baku TV-yə verdikləri müsahibələrində bu qərarın Rusiya-Gürcüstan münasibətlərinin yaxşılaşdırılması üçün yetərli olmadığını deyirlər. Gürcüstan hökumətinin bu qərarı müsbət qarşılamasını isə fəlakət adlandırırlar. Rusiya bu qərarı ilə Gürcüstanın, Belarusun və bu kimi digər ölkələrin onun yanında olduğunu göstərməyə çalışır. Postsovet məkanında əsas dövlət olduğuna işarə edir. Rəsmi Tbilisinin viza rejimi məsələsini müsbət qarşılaması isə fəlakətdir. Bütün dünyanın Rusiyaya qarşı olduğu bir zamanda bu qəbul edilməzdi. Rusiya və Rus əsgərləri öncə Gürcüstan ərazilərini tərk etməlidir. Sonra hər hansı münasibətlərin yaxşılaşdırılması danışmaq olar. Bununla Putin Gürcüləri alacağını düşünür və Gürcüstanı alçaldır. Politolog Levan Keradze isə Rusiyanın bu qərarının Gürcüstanı sınamaq və vəziyyəti dəyərləndirmək məqsədi daşıdığını deyir. Ruslar işğal etdikləri Gürcüstan torpaqlarından çıxmalıdır. Rusiya Gürcüstan torpaqlarını başqa müstəqil dövlət kimi tanıyır. Gürcüstan hələ keçmiş hakimiyyət dövründə demək olar ki, Rusiya ilə viza rejimini ləğv etmişdi. Hər kəs asanlıqla viza ala bilirdi. Uçuşlarla bağlı qadağanı da biz yox, Rusiya tətbiq etmişdi. Bugün isə Ukraynada davam edən müharibə fonunda Gürcüstanla Rusiya münasibətlərində müsbətə doğru addım atılmasını mən heç təsəvvür edə bilmirəm. Paytaxt Tbilisi sakinləri isə Rusiyanın bu qərarının onlar üçün yaxşı olduğunu, ancaq işğal altında olan Gürcüstan torpaqları azad edilənə qədər münasibətlərin normallaşacağını düşünmədiklərini bildirirlər.
Rusiyada ən az yarım milyon gürcü var. Onlara gelip gelmek için viza lazımdır. Misal olarak orada yaşayan birinin kardeşi öldü. O bu halda asanlıqla gedə biləcək. Siyasi vəziyyəti kənara qoysa yaxşıdır. Ukrayna müharibəsi dövründə viza rejiminin ləğv edilməsi isə heç də sevindirici deyil. Bir tərəfdən yaxşı, digər tərəfdən isə pisdir. Rusiya ilə yaxşı münasibətlər daha yaxşı olar. Ruslar xristiyandır. Digərləri isə müxtəlif insanlar toplumudur. Rusiyanın da nə olduğunu bilirəm. Ancaq Amerika ilə müqayisə etdikdə Rusiyanın tərəfdarıyam. Ruslar biz gürcülərin qəlbini qırıb ölkəmizi işğal edib. Ancaq çox rus dostum var. Münasibətim yaxşıdır. Viza rejiminin ləğvi heç nəyi dəyişməyəcək. Torpaqlarımızı qaytarsın, sonra böyük sevinclə bütün əlaqələrimiz qurular. Rusiya Gürcüstana qarşı yaxşı davranmır. Ruslar şovinist millətdir. Ukraynaya etdiklərini Gürcüstanda da edə bilərlər. Gürcüstanın yarısını işğal edib. Təkcə Çıxınvalidəki əskərləri bütün Gürcüstanı tamamilə işğal edə bilər. Rusiyada çox gürcü yaşayır. Orada qazandıqları ilə burada ailələrini dolandırırlar. İstəsək də, istəməsək də Rusiyadan aslıyıq. Prezident Salome Zurabişvili Rusiyanın Gürcüstan vətəndaşları üçün viza rejimini ləğv etmək və birbaşa uçuşları bərpa etmək qərarı ilə əlaqədar Hökuməti Təhlükəsizlik Şurasının iclasını keçirməyə çağırıb. O, Təhlükəsizlik Şurasının Rusiya vətəndaşlarına 3 ay müddətinə viza rejiminin tətbiq edilməsi qərarını müzakirə etməli olduğunu, bunun daxili çağırışlarla əlaqədar zəruri olduğunu qeyd edib. Davam edirik. Naxçıvanda 20 il əvvəl qardaşın bacısını qətlə yetirib, meyitini bastırdığı ortaya çıxıb. Məlumata görə Ordubad rayonu Xurskənd sakini Elman Tarverdiyev bacısını 2003-cü ilin avqust ayında öldürüb. O meyiti yaşadıqları evin ayaq yolunun quyusunda bastırıb. Elman Tarverdiyev tutularaq istintaqa təhvil verilib. Və sonda Cəlilabadda mikroavtobus idarə etmədən çıxaraq ağaca çırpılıb. Nəticədə 8 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Məlumata görə nəqliyyat vasitəsində kartof yığmaqdan qayıdan fəhlələr olub. Cəlilabadda fəhlələri aparan mikroavtobus qəzaya uğrayıb. Hadisə köhnə Ələt Astara yolunun Cəlilabaddan keçən hissəsində qeydə alınıb. Avtomobildə 13 nəfər Biləsuvarın Zəhmətabad kənd sakini olub. Qəzaya səbəb kimi mikroavtobusun sükanında yaranan problem göstərilir. Avtomobil yol qırağındakı ağaca çırpılıb. Mənim qabağımca gedirdi, maşınlar gördüm, birdən-birə teagaz çıxdı, maşın açdı. Maşın açdı, mən də maşımı saxladım, köməkliyə gəldim. Şükür Allah, salamatçılıq idi, yəni ölüm itim yox idi, əzilən var idi. Kömək elədi, çıxartdıq qızları, yola saldıq, maşında evakuatorunu götürdülər, apardılar. Hadisə nəticəsində xəsarət alan 8 nəfər, 7 qadın, 1 uşaq olmaqla Biləsuvar rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım bölməsinə yerləşdirilib. Onlara zəruri tibbi xidmətlər göstərilib. Onlardan 6-sının vəziyyəti qənaət bəxşdir. İkisini müxtəlif bədən xəsarət alaraq cərrahi şöbəsinə yerləşdirilmişdir. Vəziyyətləri orta ağır qiymətləndirilir. Hazırda hadisənin dəqiq baş vermə səbəbləri ilə bağlı araşdırma aparılır. Saatın əsas xəbərlərini operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşmək ümidi ilə.